Cəlilabad rayonunun Pirvalnoye kendi ərazisində ağır avtomobil qəzası baş verib. Belə ki, rayon sakini Eynulla Əhmədovun idarə etdiyi artizan quyuqazan funksiyalı Maz markalı avtomobillə qarşıdan gələn Ford markalı avtomobil toqquşub. Nəticədə avtomobildə olan Daşkəsən rayon sakini Nizami Məmmədov ölüb. Ford markalı avtomobilin sürücüsü İsmayıllı rayon sakini İlkin Quliyev isə xəsarət alıb. O, Cəlilabad mərkəzi rayon xəstəxanasına yerləşdirilib, vəziyyəti ağır qiymətləndirilir. Səhər saatlarında baş verən hadisəyə səbəb şahidlərin sözlərinə görə hər iki avtomobilin qarşı-qarşıya gələrək idarə etməni itirməsində olub. Tamam.